Prezidentin keçmiş köməkçisi Əli Həsənov FETÖ ilə işbirliyində ittiham edilir. Yeni Sabah.az-a istinadən məlumat verilir ki, bu barədə Türkiyə mediasında iddialar yer alıb. Bildirilir ki, Əli Həsənov vəzifədə olarkən hər nə qədər özünü Türkiyə ilə sıx münasibətlərin tərəfdarı kimi göstərsə də, o, FETÖ ilə əlaqələri olan və xarici güclərə xidmət edən bir şəxsdir. Həsənov uzun zaman Azərbaycanda FETÖ-nun ən önəmli ortaqlarından biri olmuş və bu əlaqələr 15 iyul 2016-cı ildə Türkiyədə dövlət çevrilişinə cəhddən sonra da davam edib. Bunun ən bariz nümunəsi FETÖ-nun Azərbaycandakı televiziya kanalı Xəzər TV-nin Əli Həsənovla bağlılığıdır. Əvvəllər Saman Yolu TV-nin Bakı bürosu kimi çalışan Xəzər TV, Asiya Bankın krediti sayəsində yerli telekanala çevrilib və 2013-cü ildə Türkiyədə baş verən dekabr hadisələrindən sonra Əli Həsənov həmin kanala ortaq olub deyə Əli Həsənova həsr edilən məqalədə deyilir. Daha sonra bildirilir ki, Əli Həsənov Xəzər TV-yə ortaq olandan sonra Bakıya gələn FETÖ təmsilçisi Faruq Taban onunla görüşüb. Beləliklə, FETÖ kadrlarının telekanalda fəaliyyətlərinin davam etdirilməsi qərarı alınıb. Saman Yolu TV-nin Türkiyədəki reklam departamentinin rəhbəri Mehmet Özkundakçının qardaşı Gökhan Özkundakçı idi. Bununla da FETÖ Xəzər TV üzərindən Əli Həsənovla televiziyanın reklam gəlirlərinə də ortaq olub deyə məqalədə bildirilir. İddia olunur ki, Əli Həsənov vəzifəsindən azad edilsə də, onun dövlət qurumlarında kadrları qalmaqdadır. Yazıda həmçinin sosial şəbəkələr üzərindən Prezident İlham Əliyev və hakimiyyəti barədə sərt ifadələr işlədən bəzi mühacirlər də Əli Həsənovun adamları kimi qələmə verilib. Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının YouTube kanalına və Telegram kanalına abunə olun.